Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bu günə olan birinci videomuzu çəkirik. Çəkilişimdə Şirxan marketdədir. Burada inşallah buradan ən son hesabımıza göndərilən maddi yardımlarla bağlı sizlərə məlumat verəcəyik. Deməli, bura gəlişimizin məqsədində qeyd edəcəm. Bura gəlişimizin məqsədi bizim xeyirxah qardaşlarımız və bacılarımız bizim hesabımıza ümumilikdə 311 manat vəsait göndəriblər. Kösəl kəndində 5 ailə üçün ərzaq, ət, tərəvəz və un məhsulu almaq üçün. Bu vəsaiti kimlər göndəribdi, onlar barəsində sizlərə məlumat verim. Deməli, 1000 rublunu Murmanskidən Masallı rayon sakini Ruslan qardaşımız yollayıb. 2000 rublunu Sənibər bacımız 1, 30 manat Füzuli sakini, yəni Bərdə sakini Xaliq qardaşın dostu Seymur qardaş, 50 manat Xaliq qardaş özü yollayıbdır Bərdə sakini, 3000 rubl Əmirxan əmi un pulu yollayıb, 500 rubl Tərtər sakini Elmir qardaş dondurma pulu yollayıb, 3000 rubl Hacı Rasim və dostu Lənkəranlı qardaşımız yollayıb, 1000 rubl isə Gürcüstanlı bir Allah bəndəsi yollayıbdır. Ümumilikdə bu 311 manat vəsait edir. Biz isə bu vəsaitlə dəyərli izləyicilər, həmi ət alacaq, 15 manat dəyərində ət, 5 aliyə, hər aliyə 15 manat dəyərində ət, 25 kilogram un və yerdə qalan vəsaitə isə ərzaq məhsullar. İnşallah məhsullarla sizləri tanış edəcəm, yəni məhsullarımız İftar süfrəsi üçün, yəni aş hazırlanmaq üçün və içərisində qənd, peso, çay da əlavə olunubdur. Və digər bir qardaşımız, Aydın qardaşımız, Tovuz rayonunun Xatınlı kənd sakini olan qardaş isə 3000 rubl vəsait göndəribdir. 1000 rubl Natiq qardaşın evinin tikintisinə, 1000 rubl Nuranə bacı üçün, 1000 rubl Şahanə bacı üçün. Bu vəsaiti, yəni qardaş ev tikintisi məqsədi ilə yollayıbdır. Hüseyn Bala üçün isə kimlər maddi yardım göndərib, qeyd edəcəm. Deməli, Hüseyn Bala üçün 30 manat dünən biz qurbanlıq heyvan kəsdik həyətimizdə. Bakı sakini, yəni daha doğrusu Füzuli rayon sakini Rahib qardaşımızın xalası oğlu Tahir qardaşın adından qardaş bizim hesabımıza 250 manat vəsait göndərmişdi. Onun biz 220 manatına qurbanlıq heyvan kəsdik. Yerdə qalan 30 manatı isə Hüseyn Balanın hesabına yazdıq. O vəsaitdir. 1500 rubl Murmanskidən Masallı rayon sakini Ruslan qardaş yollayıbdır. 1000 rubl Hüseyn Balanın hesabına, 500 rubl isə Bəhmən kişiyə verdiyim 10 manatın yerinə. Yəni qardaş qeyd etdi ki, 10 manatdır mənim adımdan olar Bəhmən kişiyə. 2000 rubl da qardaş yəni yollamışdı. 10 manat Yevlax şəhərindən müəllimə bacımız yollayıbdı. 500 rubl Şəmkir rayon İrmaşlı kənd sakini, adının çəkilməsini istəməyən qardaş. 1000 rubl Yebiskidən Cəllabat rayonunun Həllabat kəndindən Elnur Məhərrəm oğlu Daşqın qardaşın yaxın qohumu. 30 manat Bakı şəhərindən Nərgiz müəllimə. 30.000 rubl Sankt-Peterburq şəhərindən Lənkəran rayonunun şəhərinin Osta küçə kəndinin sakinləri adından Kəlbiyi Yıldız qardaşımız tərəfindən yığılıb yola salınıbdır. İnşallah, dəyərli izləyicilər, bugün gecə canlı yayımımız olacaq. Canlı yayımımız vasitəsilə Hüseyn Balaya nə qədər vəsait yığmışıq, qeyd edəcəm. Dünən sırağa günçü gün canlı yayımımız internet kəsildi. Tam açıq, sona qədər hesabat edə bilmədim. Yəni, canlı yayımımızdan sonra da bir neçə nəfər şəxs maddi yardım göndərmişdi. Onları da inşallah qeyd edib səsləndirəcəm. Xahiş edirəm, Hüseyn Bala üçün dəstəyinizi əsirgəməyəsiniz. Hüseyn Bala üçün artıq 10.000 manata qədər vəsait qalıbdır əməliyyatın olunması üçün. Artıq Hüseyn Balanın Türkiyəyə, yəni əməliyyata gedilməsi üçün bileti də alınıbdır. İnşallah çəkilişlərimizdə bileti də yola göstərəcəyik və yaxın günlərdə Hüseyn Bala əməliyyata gedir. Onun üçün də xahişim olar ki, imkanınız çatdığınız qədər dəstək olasınız Hüseyn Balaya.
Deməli, dəyərli izləyicilər, məhsullarımızla, aldığımız məhsullarla sizləri tanış edirik. Bu səbətdə gördüyünüz ərzaq məhsuludur. Deməli, bir səbətdə, yəni bir aliyə aldığımız ərzaq məhsulu 32 manat 75 qəpikdir. 7 ədəddə maraşa da. Bəli, 7 ədəddə dondurma əlavə olunacaq bir paketə. Yəni, ümumilikdə 311 manatdır hesabımızda. O 311 manatın 311 manatındır. Deməli biz 75 manatın, yəni 5 aliyə, hər aliyə 15 manat dəyərində ət məhsulu alacaq. Yerdə qalan vəsait isə bölünür 5 paketdə. Yəni Şirxan marketdən 5 bazarlığa. Deməli 32 manat 75 qəpik ərzaqdır. 14 manat 50 qəpik 25 kiloqramlıq undur. Bir ailə üçün söhbət gedir. Deməli 1 manat neçə qəpik yedin marozda? 7 maroz. 50 qəpik. 1 manat 50 qəpik. Bəli, 1 manat 50 qəpik. 2 manat 10 qəpik 30 qəpikdən. 7 dənə. 7 bütün 1-1. Hə, 2 manat 10 qəpiklik dondurmadır. Yəni qardaş Elmir qardaş dondurma üçün vəsaiti göndərmişdi. Və yerdə qalan isə nə qaldı yerdə? 32 manat 75 qəpik. Məsələn bir səbədi hesabla, bir səbətin 32 maya dəyəri 32.70. Üstə gəl marojana bir yerdə. Üstə bir dənə unu gəl 25 kiloqramlı. 47 manat 25 qəpik. Üstə də gəl 15 manat əti. 62 manat. Bəli, 62 manat 25 qəpik. İndi onu vur 5-ə. 311 manat 25 qəpik. Bəli, 311 manat 25 qəpik. Dəyərli izləyicilər, aldığımız məhsullar nədən ibarətdir? Bir paçka qənddir. Qramı nə qədərdir bunun? 250. 250 qram hazır qovrulmuş şabalaqdır. Bir paçka xörək duzudur. 3 paçka makarondur. Hədiyəli, yəni kilo yarım. Təqsək etmirəm. Kilo yarım. 1 kiloqram şəkər tozudur. Deməli, ədvalardır. Əri, alça, kişmiş, yarım litr günəbaxan yağıdır, bir paçka çaydır, 1 kiloqramdan az, nə qədərdir bu? 900 qram. 910 qram. 910 qram tamaşa düyüsüdür, 910 qram supersun yağı və bir paçka xurmadır. Bu bir alə üçün nəzərdə tutulub. Yığın paketini. Siz onun yığın maşına unu. 5 tane un verin, eşer de. Unu tez yığın unu. Göz eşer. Sonra hesabım anlatsın. Hesabım anlatsın. Bunu da yığın. Unu yığın, unu yığın uşaqlar. Vaxtımız azdır. Ev oradan bir daha marca gətir, o sağa marca, hoks gətir. Marca gətir. Bərçi. Ha, bax, burada var, burada var. Yox, valla. Marojdan adlı elini yok mu? Ha, karakteri evet. Beyt gelmez. Hadi görelim. Ha. Sola getirin. Burhan'ı ben onu niye yapmasın? Şerian yürü akarda da. Maşını verin ona sonra. Yerden zeytin. 5 kere. Ha, git git git. Maşını ona yırmadan maşını verin onu yıkak sonra. Bu ne? Bu ne? Bu ne? Ha, eşeğin. Ha. Eşeği akşam versin seni. Dokuz dolar verin. Nə gözləyirik biz? Ben qabağı olmuyor. Hə, da nədir? Bazar olsun. Bazardır bura. Posta var. Korkala, la var da yox. Gedirəm, 5 dəqiqə gözləyirsən, suyu. Hə. Həs işin yoxdur ki, çəkiliş gəlir. Üzətli olasın. Yox, sən dur. Kesiyede 9 mu? Şu
5 tane 15 mal. Ne kadar verdin? Koş kontrağı. $75 Değerli izleyiciler, biz hal-hazırda Köçəri kəndindəyik. Sabahınız xeyir olsun. Xoşuyurduk sizləri. Əbdülfən əmi sizə salam söylədi. Qeyd etdi ki, Allah qoysa dəstəyəm həmişə olub, olacaqsa. Deməli, dəyərli izləyiciler, Nuranə, Pərvanə işdə olduğu üçün verəcəyik Elnariyə, buradan gəlib götürəcəklər. Deməli, Elnarə, Ramilə, Şahanə, sizi bu günlərin ümumilikdə 311 manatlıq ət, ərzah və un məhsulu almışıq. Bunun vəsaitini kimlər yollayıbdır? 1000 rublu Murmanskidən Masallı rayon sakini Ruslan qardaş yollayıb. Allah razı olsun. 2000 rublunu Sənibar bacımız. Sənibar bacı xüsusi salam söylədi. Aleykümselam. Görkəm rəbəsi onun məndədir. Ha, elə yazmışdı. Yaxşı yadıma saldın. Çox gözəl. 30 manatını Füzuli rayon sakini Seymur qardaşımız yollayıbdı. Allah əvəz olsun. 50 manatını Bakı şəhərindən Bərdə sakini Xaliq qardaş. Allah əvəz olsun. 3000 rublun Əmirxan əmi unpulu yollayıbdı. Allah çörəyim bağlı. 500 rublun Tərtər sakini Elmir qardaşımız yollayıbdı dondurma alınması üçün. Hər ailəyə 7 dondurma almışıq. Allah razı olsun. 3000 rublun Hacı Rasim və Lənkəranlı qardaşımız yollayıbdı. Lənkəranlı və Hacı Rasim qardaş qeyd etdi ki, yəni sözümüz sözdür, yəqin ki, səsdə də qulaq asdınız. Bəli, yəni özünüz şahid oldunuz. Kim kömək eləmək istəyirsə, hamısı səs yolladı, biz də səsini sizə yolladı. Yəni səs o deməkdir ki, yəni sizə ona görə yolladı, yəni mən dediyim söz həqiqətdir. Yəni bunu edən insanlar edir. Bugün biz Hacı Rasimin, Qarabağlı Asifin və ya Lənkəranlı qardaşa desək də ki, deməsək də, bu onsuz da onun içindən gəlir. İstər şahanəsi olsun, istər nuranəsi, istər digəri olsun. Dünən bir neçə izləyici bizi qınadı, tənqid etdi. Zərəri yoxdur, izləyicimizdir. Yəni, məqsəd o deyildi ki, biz bura dünən gəldik şahaniyə və ya kiməsə yardım etmək məqsədimiz. Sadəcə olaraq mən onu ona görə etdim ki, yəni mənim heç kimlə, heç bir ailəyinə şəxsi qərəzim yoxdur. Mənim üçün Ramilə də eynidir, nuranəsi, şahanəsi, şəhliyarı hər biri. Yəni mən burada fərq etməz. Gücüm çatdığı qədər də dəstək oluram. Şəhliyara da olmuşam, halal xoş olsun. Nuraniyə də olmuşam, halal xoş olsun. Elnariyə də olmuşam, halal xoş olsun. Natiqə də olmuşam. Hamısına yardım etmişəm. Yəni gücüm çatdığı qədər. Yəni heç birinə mənim şəxsi qərəzim yoxdur. 1000 rubl isə Gürcüstanlı bir Allah bəndəsi yollayıbdır. Allah həvəzin versin, Allah ciblərin dolu eləsin inşallah. Bu əziz ayda, bu müqəddəs ayda kimlər nə edirsə, hansı yaxşılıq edirsə Allaha xatir edir. Və Allah da etdiyi bu yaxşılıqları inşallah sababa yazar. İnşallah. Deməli, etiram, gəlin bura siz. Şəhli, sən əlini vurma. Zəhmət olmasa unları bir dərgə ilə yığın ora. Marojna mı qalıb? Marojnanı Şahana xala deməyim var. Marojna qalıb orada. Mağazında qalıb. Niyə? Dedi çölə qoymayım əriməsin yadınız. Mən də un yığırdım. Un yığırdım mən siz də orada acınız. Yetişdirə bilməyəcəksiniz. Vay Sənə bir dənə məhsul var bagajında. Yaxşı, marojna sabah gətirərik qismət. Məsələn, ev yox, sabah gələrik.
Bunları da götürürüm bile. Nihat yeterdim. Allah şifa versin. O bir oğlum. Allah şifasını versin. Yeni burası yapırdan sürüsünü tutup seslerine. Rahatsız. Allah sağlığınızı sağ eylesin. Allah uzunluğu versin. Bu güzel ayda ki sen beni iki defa sevindirdin. Bir defa et maşınıyla, bir defa da kokkayla. Allah uzunluğu versin. Sana kurban olun. İnşallah. Allah size değmesin. Teşekkür ederim. Demeli burada 5 tane et var. Her etimiz 3 kiloya yakın, 15 manatdır. Her bir paket herinizin biridir. Çünkü əziyyət çəkir, bizə yardım edir. Allah köməklər olsun. Allah min qat əvəzin versin. Bütün dağlarımız sizlərlə olsun. Allah köməklər olsun. Allah səni bərbazında qazancını bol eləsin. Ömrün uzun eləsin. Canın sağ eləsin. Təşəkkür edirəm. Sağ ol Yaşan qardaş. Sən də əziyyət çəksən, gətirsiz. Allah köməyiniz olsun. Sağ ol Şəhriyar qardaş. Sağ ol. Haqqınızı hamınız halal eləyin. Allah köməyiniz olsun. Halal halal. Allah hamınıza kömək olsun. 100 dəfə halal halal xoşunuz olsun. Yəni Pərvarə bacı da işdə olduğuna, işdədir. Uşaqlarının çörək pulundan ötürü gedir işinə. Burada biz verərik. Nuranə bacı da gildə yan işdədir, evdə deyillər. Götürərik, verərik. Onlar da əvəzdən çox sağ ol deyirəm. Təşəkkür edirəm. Kim ki Pərvanəni, Nuranəni bizdən, həm bir-birimizi, bir-birimizdən ayırmır, seçmir, Allah köməklər olsun. Allah həmişə onları öz zamanında saxlasın. Təşəkkür edirəm. Təşəkkür edirəm Şahinə, Hacı Rasim qardaşımızda, Lənkəranə qardaşımızda və Bərdəli qardaşımız, Fizuli qardaşımız, Seymur qardaşla. Deməli, Bərdəli qardaşın adı nə oldu? Dəftərim var, Ruslan. Xaliq. Yəni onların məqsədi şahanə iftar süfrəsi açmaqdır. Yəni siz oruçsunuz. Ramilə siz də oruçsunuz? Yox. Oğlun tutmur oruç? Oğlum. Mənə də bizə qızım tutur, pəri tutur. Eləmi? Bəli. Çünki heç nə. Bax burada bir dənə axşama o bax o qeyd etdiyim adamların adından da elə bir iftar süfrəsi açsa və öz ailəniz oturub iftar edərsiniz. Yəni burada plov hazırlanmaq üçün hər şey almışam. Sağ olsun. Allah köməklər olsun. Duzuna qədər almışıq. Yəni heç bir əziyyət çəkməyəsiniz. Allah Əmirxan əmrində ömrünüzü verəsin. Qazancın bol eləsin. Təşəkkür edirəm. O qədər qazanc versin ki, digər evləri sevindirsin. Allah rüsun bol. Nə sıxıntısı varsa Allah üstünə versin. Təşəkkür edirəm. Təşəkkür edirəm. Nə vaxt düşürün olur paylaşdıqca. Bəli. Çörəyin həmişə bizlə paylaşır. Allah başından versin. Qoy onu da qeyd edim. Salman qardaşımız var. Bizim Bakı şəhərindən xeyirxah qardaşımız. Yəni sonuncu səfər yardımı Günel balamıza. Və bir başqa aliyə olmuşduq. Gecə bizlə telefon əlaqəsində oldu. Qeyd etdi ki, dünən xərclədiyin 270 manatın, yəni 70 manatını mən sizə yollayacağım. Sadəcə olaraq bilmirəm, Şahaniyə yollayacaq yoxsa mənə? İnşallah, hər biri hansı olasın, fərq olmaz. Və əlavə insanlar da, yəni dünən mən qeyd etdim ki, 10 nəfər qeyd edib ki, 5000 kömək edəcəm. Əlavə insanlar da var ki, dedi biz də kömək edəcəyik. Natiqin evi qutarandan sonra Nuranənin evi qutarandan sonra inşallah yavaş-yavaş yarımçıq ev qoymayacaq alsın. Yəni burada yarımçıq, nəinki burada, ümumiyyətcə bir dənə İmranın evi çıxma şərti ilə. İmranın da evi ona görə çıxılır ki, yəni İmrana dövlət ev verəcək. Dövlət tərəfindən ev veriləcək. Amma siz yerli adamlarsınız. Hamınız yerlisiniz mi? Mən yazmışdı ki, bu Laçına mən yəni üzr istəyirəm, yoldaşım ki, 85-dən burada yerləşibdir də. Mən özüm Laçında qaçqın düşmüşəm, orada böyümüşəm. Yəni yoldaşın yerli adamdır. Hayır, sırf buralıyıq da, mənim yəni Laçına getmək kimi çox-çox heyif ki, şansım yoxdur. Hı-hı. Şansım yoxdur, yəni də qonaq gedəcəm, inşallah atam gilə, bacım gilə qonaq gedib qalacam. Amma da orada yaşamaq, etirəm buranın vətəndaşı, tər-tər vətəndaşıdır. Təşəkkür edirəm. Deməli, Marojnanı Allah qismət etsə, ikinci çəkilişdə gələrik. Gələndə gətirərəm, elə həm də onlar da işdən çıxar. Nəsə, gedin büyünlərim, həminiz evinizdə gözəl bir plov hazırlayın. Videoda çəkin atın bizə. İnşallah. Elnarə, o işi sağ həval edirlər. Allah canları sağ eləsin, Eşən qardaş, o qardaşların, Allah səni bərbacının canın sağ eləsin, ömürlərin uzun etsin. Bu oruçluq günündəki bizi belə, evlatları belə sevindir, bizim qazanımızı qaynadır. Allah hər şey zaman onların kömək olsun. Allah köməklər olsun. Nə deyim, ən gözəl gündə əlimizdən tutdu. Təşəkkür. Ən vacibanı da bizim əlimizdən tutdu. Allah kömək olsun. Təşəkkür. Amirə, çörə pişən rahatdır. Şükür. Allah anama dəyməsin. Allah anama ömür versin durduqca. Ət çəkən deyilir, Yeşən qardaş, 50 dəfə alqış edirəm. Çörəkdə indi şükür ki, aparıb pişirəcəm, 50 dəfə alqış edəcəm. Qurban olum, hamısına qurban olum.
Allah min əvəzini versin. Amin, amin. Onlar ki bu gözəl ayda məni sevindirdi. Allah da yüce Allahım onları sevindir. Allah köməklər olsun. Güllən ana tərdə yaşanacaq. Yaxşıdır. Yaxşı olsun. Təşəkkür Allah. Bizdə salam deyərsən. Təşəkkür mü minnətdaram. Halal xoşunuz olsun. Nə edilirsə bax bunun hamısı Allaha xatir edilir. Ya Şahaniyə görə ödənilmir, ya Ramiliyə, ya Elnariyə, ya Elşənə görə. Allaha xatir. Bax nə varsa Allaha xatir olunur. Allah ruzularını versin. Yani heç kim burada nəyisə reklam üçün eləmir. Yox, burada reklam Allaha xatir. Bizim birimizi sevindirərdiniz, digərimizi sevindirmirdiniz. Bugünkü gündə Şahaniyəni, Ramiliyəni, Elnariyəni, Nuraniyəni, Pərvaniyəni ki belə sevindirirsiniz. Allah da onları sevinsin. Mən də işlədim, daha doğrusu mən tez gəldim. Şahaniyə bacı Zəhfurdu. Onlar uzaq gedibdi. Bir mən Nuraniyə bacıdan ayrı düşmüşəm. Əlbəttə ki sahədə zulüm çəkirlər. Onlar da əziyyət çəkir. Biz belə gündə çəkirik gəlik. Nə bilik onlar nə zulümlə qazanırlar. Çörəklərin bizlə paylaşırlar. Allah köməkləri olsun. Təşəkkür edirəm. Axşam imkan olsa video çəkib atarsınız. Elə bu səni var bacı da, Hacı Rasim qardaş da baxar. O belə qardaş. Yəni bu yardım edən insanlar rahib qardaşlardır. Təşəkkür WhatsApp-dan atarsınız da. Hə, elə bir hazır oturanda da süfrə başına oturanda o insanların ürəyi açılsın. Baş üstə, iyi yəri. Oldu, sağ ol. Etibar ana. Çörə bişirərik. Nə işləyirsən? Gedə şörək. Şörəyə yandırsan. Şörə inşallah hər zaman şörəyiniz yanar olsun. Hə, hazırdır. Hə, tezdən saat 5-dən durub çıxıram. Həmişə şörəyiniz yanar olsun. Mən sir saxlayan deyiləm. Sir saxlayan deyiləm. Bax bunu qardaş deyib ki, yəni xahiş edib ki, jurnalistlərin peşəsindir. Hə, vallahi qardaş xahiş edib ki, yəni o da maya görə deyir ki, yəni orada demə, sağ tənqid gələcək. Amma qoy gəlsin. Olanı deyir də Allah'a qurban ol. Şad xəbər olsun sevinir. Şad xəbərdir. Bir qardaşımız. Amma qardaş da deyib demə də. Bax, deyəsən deyir. Nəysə, qoy deyək də, ev yox. Qoy tənqid gələcək, maya gəlsin. Ev yox. Bir qardaşımız. Evin nə qədər şkaturu yoxdur? Ağdağın. İspan nə qədər ağdağ lazımdır? 80 kisə. 20 min rubl görür. Nə qədər? 540 manat. 540 manat göndərib ki, dayanmasın. Ha. Qardaş göndərdi. Yəni o qardaş ki, dəyərlidir. Qoy mən bir dəqiqə deyim izləyicilərimiz deməsin ki, o qardaş niyə Natiqa yollanmır? Niyə Hüseyn Baliyə yollanmır? O qardaş bizim layihədə ən çox yardım edən qardaşdır. Hüseyn Baliyə 1000 manatdan Azərbaycan pulu ilə 1000 manatdan artıq yardım edib. Natiq qardaşa 1000 manatdan artıq yardım edib. 1200-1300 manat Natiq qardaşa. Bizim layihədə elə bir insan yoxdur ki, ona yardım etməyib. Hamıya böyük məbləğdə yardım edibdi və qardaş qeyd etdi ki, qoy şahane də, nə bilim, etibarında balaları rahat evdə yaşasın. Və dəyərizlə də 500 manatda şahanənin atası deyib ki, o pulla da tirini, bir otağın, bir xunanızın. Ümumiyyətlə biləm ki, 500 manatdan ekran deyirəm, tirinəmsin yalar. Əla, tirini alsın, tir patoloq lazımdır sağ. Ayısı, bir otağını, bir patoloğunu xuna ilə bir dənə otağını hazırla, qaynatayan pulu ilə. Ağdağına da elektrikli qutaran kimi pul bizdədir. Pul cibimizdədir. Yəni qardaş dəyərlizlər də qeyd etdi ki, bunu efirdə səsləndirmə. Şahanə bilsin, etibar bilsin, sən bir, mən bilim. Amma bunu gizlətmirik, qoy böyük ailəmizdə bilsin. Sabah burada biz çəkilik çəkəndə baxanda ki, etibar artıq evi sıvıyıb, kimsə fikirləşməsin ki, bunlar nəsə gizli iş görür. İndi qardaşın ola bilər bu xətrinə dəyər, amma dəyməsin qardaş. Yəni gizli iş görmürük. Hamımızın evimizin olmasını istəyirik. Yəni o qardaş Şəhliyar, bax sənə də böyük məbləğdə yardım edib və edəcək də. Elə şahanə bacının sevindirdi hər şeydə. Yəni qardaş, bax bunu ona görə deyir ki, deyir orada heç kim küsməsin ki, Şəhliyarı qoyub məsələ, Natiqə qoyub, Hüseyn balanı qoyub, Ramazanı qoyub, Şahaniyə hamıya yardım edibdir. Bu da bizim bir uğurumuzdur. Yəni nəsə bu mübahisə səbəb olarsa, açıqlama verirəm hansı qardaşdır. Onda qınayan qardaşlar, qınayan izləyicilər başa düşər ki, yox, düz qınamayıbdı. Yəni qardaş elə bir insan yoxdur ki, ona yardım eləməyibdi. Yəni deyir ürəyimə keçdi ki, qoy elə etibar onsuz da işləyir özü. Qoy elə işləsin, bir otağın, bir kunasını yığsın. Bu yayı elə evində keçsin. İki dənə qız balasının sahabına bəssin. Oğlu, gedək bir dənə evə baxa görə nə işləyirsən. Doğulu şahanə, əti xarab eləməyin.
aş pişirin, uşaqlarınızı qadan alım aş yedirdin. Götür, oldu, ram elə, sən də xahiş edirəm. Elnarə. Bax, sən papayıncanı, bəşə bir pulov pişir, uşaqların gözəl bir pulov yesin. Videosunda çəkin, bir deyə qala. Telefonu eninə tutsun, çəkin. Oldu, eninə çəkin ki, YouTube-da rahat görsənsin. Oldu. Allah köməyin olsun. Sizin uşaqlar onu şirin-şirin yeyəndə yardım edən insanların ürəyindən sarı yağ kimi yayılır. Allah o göy pulu yollayan qardaşında. Canın sağ eləsin, ruzusun bol eləsin. Qarşısında baş əyirəm bir bacı kimi, bir ana kimi, nə deyim? Allah köməyin olsun qardaşım. Allah razı olsun. Sağ ol, sağ ol. Bax, keşis, gül kimi sənətkarsan, iyi. Deyirlər sənətkar gün ortaya kimi ac qalır, amma sən deyirsən axşama kimi ac qalsın. Bu cür işlər görsən, et iş. Vallah, Quran haqqı. Ayaq altı yox da. Net iş. Qut şəhərə. İnsan hansı otağı hazırlamaq istəyirsən? Mətbəxin hansıdır sən? İnsan da mətbəx. Bizdə bu otaq elə bil hazırlanan. Yaxındır da. Bəlkə giriş onda gələk bura hamısı pollana. Onu ilə mil düzəndən sonra yer də düzəltmək olardı. O problem deyil. Koridor, bu koridor hasatda. Bu, indi buradan da elə yer düzəldərik ki, mətbəxə keçməyə yer olar. Sən bəlkə belə eləyəsən. Bir görüm. O qaynatayın verdiyi pul əgər ödəyərsə, qaynatayın verdiyi pul ödəyərsə, bu iki dənə qalsın da. Bax, bu koridoru hazırla, gembol olsun. Aha. Dostum, ya, yataq otağı lazım da sizə. Aha. Uşaqların yatmağına. Bax, bu tir, bura nə ilə dolacaq? Bura dolmur da. Hə, tirdir. Bura pütöp oldu da, bax, belə pütöp oldu. Bunun proyektini kim verir sağa? Bunu sağ olsun, daha çəkmirəm. Bir müəllim var, onun... Qəşək proyektdir. Onun evin hörmüşüm, onun... Özə bura Ağdaq, Sıvaqdan Ağdaq yaxşı. Ağdaq eləyəcək, Ağdaq, Ağdaq, Ağdaq. Çərpişdir, düzdür. Mən bir şey deyim, bu qeyd edeyim. Bir otaq, bir quxnuya, yəni az Ağdaq gedəcək. Mən 82 sənə opşi nəzərdə tutmuşum. Ha, deməli 80. Bura hardasa bax bir otaq, koridor bir dora. Sən belə elə də, sən elə o pul, o pulla o qardaşın göndərdi 540 manat pul göndərib. Ümumi buranın ağdağını edirsə sən çıxart da, 80, əldən çıxart. 82-sə edir. Əldən çıxart. Qaynatanda verdiyi pulla tirlərini al. Tirin pulunu görür. Evin o tirin görür. Görür. 500, 29 dənə 500 manat görür də. 29. İndi qiymətini bilmirəm də necə. Qiymətini də biz 1 manat. 19 manat. 19-dur. Belə. 19-dursa. Hə. Sən evin elə bir opşi tirin də vur. Tirin də vur, ya. Tirin də vur. Tirin də vursun, ayaq altı üstünə qoyub o dikləri işləyə bilər. Bu bəx dursun, bəx dursun, bir ay, iki aya hazırdır. Olmaz. Özün işləyəndən sonra. Biz bir dənə evin elektrik xəttinin çəkilməsinə 350 manat pul veririk. Ustuya. Gör nə qədər uduzmusan indiyə nə qədər. İşləmədim. İndi sağlamlıq imkan vermədi. Amma işləsəydin bu günlərim heç çox pul qazanmış olardın. Yenə şükür öz evində işləyə bildin. Sağlamlıq imkan verir. Heç nə. Bugün qutarsan elektrikini. İnşallah. Yəni sabah baxışırsan Ağdağa. İnşallah. Oldu. Sabah əlaqə saxla mənlə. Gözüm gələ bilməsəm deyəcəm gəl Salih inşaata. İnşallah. Sən oradan malı götür, mən pulunu ora ödəyəcəm. Sabah da opş dedin də, yəni bu... Opş, opş. Ay, yaşa. Hə, heç nə? Yaşan, qardaşım. Qız şehir demək istəyir. Bayraq şehrin deyə deyirəm. Götür, gəl bura desin. Sey, onu götür, gəl bura. Elə bu qapına zəndir. Qardaşın da kömək eləyirmi sağa? Hə, köməkdir, köməkdir. Hə. Köməkdir, bir dəfə satan eləyir. Bir dəfə, bu baləyəni sən bir il geri salmışsan, abi 100 manata görə. Allah qoysa, indi bir ayada yığışar əvvəl çıxın. Hə, yəni bir dəfə sənə görə bu ailə bir il geri qaldı. Qismət. Buyur, bacım. Bugün çirəkli bayrağım, gözümün şığıdır, azadlıq yağışında doğan göl quşağıdır. Üstündəki ay ulduz gəlir mənim xoşuma, ay üzüyə bənzəyir, ulduz onun qarşını. Üçdəki bayraq bizə təsəllidir, dayaqdır. Yolumuzun üstündə işıq saçan mayaqdır. Ay, maşallah. İran şey deyib. Belə, dəyərli izləyicilər, bu günə olan birinci videomuzun çəkilişi də sona çatdı. İnşallah, Etibar, səndən gözəl əl işi gözləyirik. İnşallah, yaxşı olar. Oldu? Oldu, baş. Bu da sənin qismətin. Qismət.
Bu da gör elim ne kadar yün. Valla Allah hakkı elim yün gördü. Ayta bu rehin təmizdir. Kimse yəqin ki başa düşməz. İndi biz görürük də bu münasibəti. Bak bugün sizə yardım edən və yaxud yardım etmək istəyənlər bak onlara elə bir buradan səslənirəm. Bak nə bilim ya adam. Her şey deyirsən, her şeyi bir sözlə qoyurlar. Bəlkə də ki kənardan baxan elə bir fikirləşər ki bəlkə də mən kiməsə demişəm Şahaniyə. Allah bax o göndərən elə bir göndərənə deyirəm. O göndərən pulu göndərənə deyirəm. Allah bilsin. Bəs eləyər də. Əlbəttə ki. Allah bilir. Bilsən mən biraz adam neysə çox danışmır. Çox danışmır. İnşallah yaxşı olur. Çox danışmır. Allah bir dəfə. Bir dənə inşallah. Nədənsə Şahaniyə səni bəzi adamlar istəmir də. Bəzi adamlar Şahaniyəni görəndə elə bil. Bilirəm. Ona görə elə yazırlar. Allah hepsi eləsin. Allah könüllərinə rəhim salsın. Nə deyim? Allah bizi, hər birimizi kinli insanlar, bədxah insanlardan uzaq eləsin. Çox sağ ol. Heç nə demirəm. Allah ürəklərinə rəhim salsın. Çox sağ ol. Etibar, bu çornopol kəsirdi orada. Yox, varam mı? Evin üstü tez vurulmasın, vurulmağına görə. Hə, vəsiyyət, da getdik biz. Da sən işini gör, vaxt uzandı. Havay, Allah xeyir versin. Amin inşallah. Çox sağ olun, dəyərli izləyicilər. Allah hər birinizdən razı olsun. Allah bütün tikilən evlərə xeyir versin. Hər kəsin evinə, istər bizim proyektdə, istər şəxsi kimisə evi tikilirsə, Allah hamısına xeyir versin. İnşallah. Sağ olun.